Neçədir qızlar? 11.30, bəli. Deməli, Azad Azərbaycanda ATV kanalında 5 gəlin başladı. Bu bizim yeni vaxtımızdır. Çünki yeni vaxt efirə gedəndən sonra veriliş mənə deyirlər ki, 13.45-də açdıq televizoru, başqa veriliş gedirdim. Dedim, aşqa-aşqa bizdən başqa. Biz yeni vaxtdayıq. Bəli, 11.30 və 5 gəlin başladı. Bol Martda isə hər şey bizim üçün xoşdur. Bol Mart elə bir yerdir ki, burada bolluq olsun deyə belə bolluca da yarışlar təşkil edirik. Beləliklə, biz ilk yarışımıza başlayırıq. Siz birazdana baxın və görəcəksiniz ki, burada xanımlar arasında nə baş verir. Cehiz uğrunda yarış qalma-qalla başladı. Çox iyrənc insandır, şəxsiyyət olaraq. Nərminlə Səidənin sözü çəp gəldi. Görməsən, nəyəsən? Qaynana vəziyyəti necə dəyişəcək? İcazə ver, sözümün səmimiyyində inanmıyorum. Məsələyə aydınlıq gələcəkmi? Heç bir iş görmədim, haqqımız da dünyanı gördüm. Çox maraqlıdır. Öz istəməyə bacarmayan bir insan. Qız öldürdü özün, bu dəhşət ağlayır, bu nədir belə? Bütün bunlar bugün 5 gəlində. Beləliklə, cehiz uğrunda yarış davam edir. Cehizimiz bizim ev mebel şəhərindəndir, Karacadandır. Paylaşacağımız deyir, çox şey var. Bir gedim görün, nə paylaşır Karaca? Maraqlıdır mənim üçün də. Baş sponsorumuz Patron Günə Baxan Tumları hər dəfə bir yeniliyi ilə bizi sevindirir və əlbəttə digər sponsorlarımıza da təşəkkür edirəm. Masa qoyulub qarşımıza, nə edəcəyik? İndi qızlara da anladıram. Deməli, qızlar, sizin qarşınızda, yəni o tərəfdə, can dəsmalı var, əl-üz dəsmalı var. Bir-bir gətirirsiniz burada, qatlayırsınız. Amma necə? Hərəniz öz zövqünüzə görə qatlayın. Qəşəng, qeyri-adi vaxt ərzində görək qızlarımız necə və neçə dəsmal qatlaya biləcək. Qızlar, 7 dəqiqəniz getdi. Beləliklə, son 30 saniyə qızlar səliqə səhmana salsın. Bunlar kimindir? Sənindir, deməli, sən ayırmalısan. Bunlar kimindir? Sənindir. Ayırın qızlar, biri-birindən ayırın. Mən çox səlist Azərbaycan dilində anladıram ki, dolabda rəflərin gözü bu boyda, bu ölçüdən artıq olmur. Dünyasında bu boyda rəf olmur. Bu boyda rəf olmur. Nərminə işarə edirəm ki, bu boyda rəf olmur. Ölçüsü də uzanmır. Nə isə, stop qızlar. Stop. Əssalam, indi baxırıq. Of, siz nə çətin komandaymışsınız. Mən çox narahat hiss edirəm. Bilirsiniz nə? Anladıram, anladıram, amma sizi anladıb bitirə bilmirəm. Belə, bu boyda rəf çox nadir halda olur, səliqəsizlik yarandı. Bircə-bircə anlattım ki, qatlar nərmin bir olmalıdır. Qatda indi bunun. Bax, qatda, bu nədir? Bax, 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 görsən necə səliqəsizdir. Bax, bunu qatda. 4 künç. Adi qaydada eləmişsən. 4 künç. Dedim axı, 4 künç standartdan çıxın kənara. Eləmədin. Çoxmu çətin idi bunu gözəl? Bu cür birini eləyərdin. Bunu bir belə eləyərdin. Bunu bir belə eləyə bilərdin. Cür-bəcür eləmək mümkün idi, cür-bəcür formada, cür-bəcür. Bax, görsəm ki, belə düzdür, belə elədi, bunu belə elədi. Burada artıq qeyri-adilik mən gördüm. Baxmayaraq ki, bu standartdır, amma ona
hətta bu da standartdır. Bunu belə qoymaqla qeyri-adilik verdi. Bu da eyni ilə. Çox bəyəndim bunu. Keçdik bu tərəfə. Sənə də aiddir. Sənə də aiddir. İki işi mən seçirəm. Bir sevil, bir də ruhiyyənin. Həmişə olduğu işimdir. Mən üçün o bir qeyri-adi bir iş deyil idi. Adi bir iş idi. Mən onun öhdəsindən demək artıq olar ki, necə gəldim. Tamaşaçı görəcək, rəyini bildirəcək. Öz dəsmallarım çox rəngarəng və çox səliqəli idi, qeyri-adi idi. Ruhiyyə də dəsmallar yenə də bəyənmədim. Hamısı eyni qaydada qatlanmışdı. Nərmin də ümumiyyətlə danışmaq istəmirəm Nərmindən. Yəni, bugünkü də tapşırığın qalibi özümə. Özümü bu yerdə qınıyıram. Mən də qazana bilərdim. İnşallah oyuncu aparsın, tamaşaçı görəcək, öz rəyim verəcək. Deməli, Yusif bizim çəkiliş meydançamıza yaxınlaşanda qızlar dedi ki, Mətan xanım, bu oğlan kimdir? Dedim, bu sizin aşbazınızdır. Adı da Yusifdir. Hamısı belə olur. Aa, o bizə nə öyrədəcək ki? Dedim, aa dediyiniz o oğlan artıq illərdir ki, bu işin içindədir. 21 yaşın var Yusif, 20. 20. Və artıq 14-15 yaşından. Bəli. 15 yaşından başlamışam bu sənədə. 5 ildir. Yəni aşbazlıq üçün 14-15 yaşından başlayırlar elə. Qızlar, gəlin bir Yusifə alqışlayaq. Yusif, necəsən əzizim? Sağ olun, yaxşı olsun məsələn. Yaxşı ol canım, yaxşı ol. Nə bişirəcəyim? Mən... Bu günləri biz, məsələn, nar qovurması hazırlayırız. Bəh. Nar qovurmasının tərkibinə gedir toyuğun qanadı, budu, soğan, nar, limon sadəcə olaraq 200 damcı sıxılır, sarı kök, duz və orada göyərtilərimiz var. Dekor üçün hazırlanır. Hazırlamışsan mı belə narlı toyuq? İlk dəfədir, Sevildən soruşmuram. İlk dəfədir. İlk dəfə, heç evdə eləməmiz. Niyə? Qardayım. Şoklardasan. Üzdə şoklar sözündə lar yoxdur ha. Sən Nərmin? Birinci dəfə. İlk dəfə. Nərmin, özün sərbəst şəkildə yemək hazırlayırsan, yoxsa elə? Evdə yeməyəm, pişirəm. Sən bişirirsən, amma bişirməmsən bunu. Bunu bişirməmsən. Kəs. Ağır söz eşidəcəksən. İşinəmişdə. Doğrudan ağır söz eşidəcəksən. İşinəmişdə. Nə oldu? Dilin altını tır. Eləmə, mən onunla danışırım. İyləndirir mən, həqiqətən iyləndirir. Ümumiyyətlə, iyrənc qızdır burada. Klamiyyə də deyə bilər, ruhiyyə də deyə bilər. Onu burada barmaq yalamağınla iyrənir, yolsuz da. Bişirdiyə mən olsun, yəni dadına baxmaram. Çox iyrənc, pinti bir qadındır. Şəxsiyyət baxımınla da çox iyrəncdir. Bəs bir də, nə istəyirsən? Mən ümumiyyətlə beləyəm, hansı kollektivə girirəm? Şəxsiyyət olaraq çox iyrənc insandır. Şəxsiyyət olaraq sən mənə toxun var. Nəyəməsə toxunasan. Görməsən! Yusif deyəcək ki... Mətən xanım, mən çıxmaq istəyəm yarışam. Mən yaşı təyik edirəm. O gələ yarışırsa, mən qəbul edirəm. Bu, düzgün rəqabət deyil. Onda sən... Mən zəif deyiləm.
Sən demə heç kimə toxunmaq istəmirəm. Sakit, burada heç kim bura disk olmaz. Burada olmaz elə şeylər. Özüm səbr edin, səbrim yerə. Sakit, hamı fərdi qaydada yarışır. Qızlar gəlin. Hamı fərdi qaydada yarışır. Sakit durun. Mən sən tərk etməyə ixtiyarın yoxdur belə. Sakit dur, işini görəcəksən. Özüm şey eləmirəm. Onunla mən. Sakit dur. Sakit dur. Su iç. Əsəbi başda heç vaxt ağıl olmur. Bunu bilin qızlar. Sakitləşin. Nərmin özü gələcək. Yavaş-yavaş siz başlayın. Burada vaxt qoyulmur, bir şey eləmir. Amma sadəcə biraz cəld iş. Elə də çətin iş deyil. Buradakı maşallah üzünə baxanda deyir artıq pişmişəm. Sakit! Bir də o mənim qatı. Mənim də səbrim daşanda 5 yoxa 105 qızı yola salıram mən. Yox, baxam, belə bir şey var. Yox, sakit edin. Biz iş görürük. Aman Allahım. O bıçağı bir bura. Sakitləş. Bu yarışdan çıx, bu şeydən çıx. Get sakitçə tərəf. Mən deyirəm, mənim ki, məsəbi yoxdur, amma hər halda bütün səbrimi qısıram, qısıram. Mən də qısım da. Mən başa düşdüm ki. Mən onu vurmamaq üçün çıxdım. Mən başa düşdüm, onda böyük səhv oldu. Bəzi mədəni əxlaqi qüsurlara görə yemək belə oldu. Lakin qayıtdım. Qayıtma səbəbimsə, etdiyini min qatını edəcəm. Səidə deyir ki, Nərmini mənim yanımda qoymayın, qıcıqlanıram. Niyə qıcıqlanırsan ki? Qız, nəsə belə bacı bir şeylə qıcıq verir mənə. Niyə ağlayırıq? Niyə? Bax, deyil. İki bacı da evdə bir-birindən dalaşırlar, sonra da barışırlar. Kim kimə can deyir? Davada heç kimə, heç kimə can demir. Siz burada rəqibsiniz. Mən sizə dönə-dönə tapşırmışam ki, öz xanımlığınızı gözləyin. Heç bir iş görmədin, haqqınız da dünyanı götürün. Hmm. Biz süper sünkərə yağından istifadə edəcəyik, çünki bu yeməyi dada gətirir. Harda süper sün var, orada həmişə dad var. Sən indi düşürsən aşağı və işini davam etdirirsən. Bura yarışdı. Mən deyirəm, mənim ki, məsəbi yoxdur, amma hər halda bütün səbrimi qısıram, qısıram. Mən də qısım da. Mən başa düşdüm ki. Mən onu vurmamaq üçün çıxdım. Mən başa düşdüm, onda böyük səhv oldu. Mən demişdim ki, ailəyə, şəxsiyyətə qəti olmaz. Ən azından bu cəzasız qalır, hə? Bir dəqiqə, qalmayacaq. Qalmayacaq, sən nə bilirsən, mən Elmira xanım deyəcəm. Burada Elmira xanım var, burada qaynana var və bugün biz aşağıda, yarlıqda, mən deyəcəm, əlini çıxar, çıxar, düş aşağı yeməyini bişir. Çox rahat, asan yeməkdir, heç kimdən də dala qalmayacaqsan. Allah onu eləsin, bəxti gitsin, mənə çöldə qalmasın. Və sağ olun. Ona yazıda gəlsin. İndi sakitcə düşürsən və mən Elmira xanımın su deyəcəm. Yeməyi varsa, gəl görək, küsəyən qız dalaşır, gəlir. Gəlin, yaxın gəlin, aha, belə, aha. Yeməyi varsa, mütləq şəkildə bizim Fərlanın 100% nar və 100% üzüm şirəsinin birgə komponenti olan bax, bu cür gözəllik təqdim edib. Sağ olsun bizim tarla. Bizim tarla həmişə bizi sevindirir. Yusif, o əsəbdən, stresdən sonra sən bunu mütləq şəkildə içməlisən, çünki lazımdır.
Yusuf, çox sağ ol. Çox təəssüflər olsun ki, bugün mətbəximiz çox belə hayku ilə başladı. O haykunun içində heç olmasa nə idi ki, bu boyda toyuq budur, onu da bacarmadınız. Yəni bilirsiniz, elə bir ağır yemək də deyil ki, bu qədər bir hamur, bu qədər çatacaq. Nardır, yax, soğan eləyib, nar atıblar içində, bir də bu qızarmadı. Bacarmadılar. Bugün yaylıqda çox məsələlərə aydınlıq gətiriləcək. Birazdan görəcəksiniz. Bilirsən, ət o bizim günah deyil. Çünki biz ona qapaq qoymadıq, ət normaldır. Oyz boyz dedi şeyin, hə. O normaldır, ətin də içi bişir. Şirin də bu çoğun içi bişir. Soğancam necədir, kişiriz kimi düz öndə. Qəşəyin. Mən ən yaxı fərqli nə soğanca, sənki qəşəyinə, mənimkinə də. Məndə narça da, ət də hamısı yerində idi. Lamiyə gigiyenik cəhətdən çox çirkli ustamız da dedi. Ruhiyyədə də nar təmiz ölmüşdü. Sevildəşi əsl yerində qaydasındadır. Əsl yerində qaydasındadır. Bunda bir acılıq var. Limon sıxmışım, nardır. Sevildə bəyəndim. Özümdə pis olmağın yeməyin səbəbi yeməyimin yaradan qalınması idi. Bəzi mədəni əxlaqi qüsurlara görə yemək belə oldu. Lakin qayıtdım. Qayıtma səbəbim isə hər gün, burada qaldığını hər gün insana etdiyini min qatını edəcəm. Yəni, buradan ağlayaraq gedəcək. Yarışaq, yarışma deyirdi. Bu da ona yarışma. Yarışsın görüm. Çox qəribə bir nüansla rastlaşdım. Hələ ki, belə deyək də, masamız düzənincə, masanın üzərinə bu meyvə, tərəvəz düzülüncə və qızların da yerləşdirilməsində Səidə deyir ki, Nərmini mənim yanımda qoymayın, qıcıqlanıram. Niyə qıcıqlanırsan ki? Qız, nəsə belə balaca bir şeylə qıcıq verir mənə. Niyə nədir ki sən? Mən qıcıq olmuşam, ona asıl deyil, ona allergiyam var. O yaxınıma gəldi ki, mən də allergiya tuturum. Mən çox xoşbəxtəm sənin yanında olmaqdan. Bilirəm, çox sağ hayatım. Yəni, xaric edəm, 10 yenimdə yaşında, mən 10 yanda əsibləşirəm. Hər həddımında bir dənə mənə əsib verir. Axı, o özü üçün yarışır, o neynir sənə, toxunmur sənə, bir şey eləmir, neynir ki? Bazı bir şey eləyir, adamı sancır. Belə, səndə qıcıq yaradan kimdir? Heç kim. Heç kim. Səndə? Birinci Nərmin, ikinci Rubiya. Buyur. Yaxşı ki demədi, üçüncü mətanət sən. Dördüncü deyil Nuraf hanım. Nərmin Rubiya özü birləşib, qrup yaralımdır. Rubiya, səndə də qıcıq yaradan var. İnsanın özündə iradəsi olmasa... Oba! Çox sağ olun, sevirəsi. Nərmin, sən bəs? Sıralama yenə olacaq, Səidə, Səidə. Çünki biz ən güclü rəqiblər bizi, hamımız qorxursuz bizi. Güc bizdən. Əslində, insanın özündə iradəsi olmasa, heç kim, heç kimə rəqib seçilə bilməz. Rəqib başqa şeydir, qıcıq vermək başqa şeydir. Mən rəqib bilmirəm. Yəni, özübə etibarın yoxsa... Mən özübə etibarım var, səcə yanımdakı insan, mən onun rəqib olaraq pis olmuram. Səcə, bilsən necə, güclü bir rəqibim olar, məsələn, sənlə ya sevinlə yarışır, mən heç bir şey. Amma biri var ki, qıcıq verir mənə, o rəqibim belə deyil. Məndən güclü belə, mənim gözüm heç bir yarışmaçı belə deyil. Sadəcə, ona qıcıq olaram. Hər bir hərəkətlə elə bir qıcıq olaram. Olur, olur. Normal, mən Səidənin fikirlərinə normal yanaşıram. Olur, hamımızın həyatında elə bir insan olur ki, qıcıq yaradır. Amma mənə qıcıq yaradan insanlar mənim ətrafımda olmur. Onu da biləsək. Belə, biz indi başlayırıq çox maraqlı, dinamik və güc tələb edən. Deyirsən, boksçuyam. Boksçu. Bu necə? Burada güləşmə, ha? Bu necə? Nə inəyəcəksiniz, qızlar? Sürtkəcin iri dəliklərindən bir dənə almanı keçirirsiniz. Bir dəqiqə. Bir dənə almanı qıbıqlı formada keçirdiniz. Alırsınız bunu. Təmizlədiniz. Qabıqlarını təmizlədiniz. Bunu çox eləmirsiniz. Əvvəla bir şey deyim. Hər şeydir, çoxluqda da deyir, nəsə bir zərərli olur. Almadan zərər gəlməz, amma bu səhər-səhər tezdəndən tək bunu içmək, bir balaca almanın şirəsini qatmaq qaraciyərin birinci dərmanıdır. Bunun yarısını, elə bir, biriniz soyun, ötürün yarısınıza. Soyduz mu qabığını? Bölün ortadan yarısına. Mən nəzarət eləyəcəm. Bir dəqiqə, qızlar.
Ay mama, rəndələdiniz bax bunun içərisinə. Şap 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 şap. Ya bunu qoyun kənara. Bunun içərisinə rəndələdiniz. Bunu götürdünüz, ikisinin də o kütləni, çoğunduru da, almanı da elədiyiniz, sütkəcdən keçirdiyinizi. Burada sıxacaqsınız bunun içinə. Əvcəklər verildi ki, təmiz, səliqəli şəkildə olunsun. Başqa nə sualınız var? Mənə hər şey anlaşıldı. Hə. Yarış nədən ibarətdir? Yarış ondan ibarətdir ki, 5 dəqiqə ərzində, 5-6 dəqiqə ərzində çəkəcəyi. Kim nə qədər şirəni sıxa bildi? Okey, söhbət almadan gedim ona mənə götürəndə. Hə, hələ ki bunun yarısını eləyəcəksiniz. Elə isə başlayırıq. Buyuruq. İki bacı da evdə bir-birindən dalaşırlar, sonra da barışırlar. Kim kimə can deyir? Davada heç kimə heç kimə can demir. Mən sizə dönə-dönə tapşırmışam ki, öz xanımlığınızı gözləyin. Hücum çəkdiyimə görə, yox, etdiklərimə görə hər kəsə üzr istəyirəm. Başa düşsün olmaqla. Amma ondan üzr istəyirəm. O sənə ailənin qatdığına görə mən onu tənbihlədim və o səndən üzr istəyir. Və sən də ona hücum elədiyinə görə sən də ondan üzr istəyirsən və bununla da barışıq olar. Bu qız öldürdü, özünü demir, bir sükət bu. Bu dəhşət ağlayır, bu nədir belə? Üzr istəməyə bacarmıyım bir insan. Bu xoş deyil, nə məni tanıcaq görsün, elə bilsin mən burada... Bəli. Mən çünki onu yox sayıram. Heç bir iş görmədin, hakimimiz də dünyanı götürür. Hmm. Getdik. Deyişik. Bax, mənə elə ki, gəlir ki, bəsdir. İndi almanı sıxırıq. Yəni, daha doğrusu çəkirik. Sonra keçirik çuğundura. Artıq tədbirimizi görürük burada. Tibbi ləvazimatları qoymuşuq. Əlbəttə, Zeyva salfetlərindən də istifadə edəcəyik. Bir də nəsə lazım olsa. Sıxırıq. Cəl, heç nə çəkmirsiniz. Lamiyə çəkmirsiniz. Və salam, son sıxılma. Sıxdınız? Hı-hı. Görək vəziyyət necədir? Ümumi belə, bravo. Lamiyə deyirəm, ruhiyyə. Kimə lazımdır? İnandırım ki sizi. Ən bahalı şirə çəkən maşın. Bunun yanında yalandır. Yalandır. Yalandır, yalandır. Düz 700 qrama yaxındır. Biz indi bir masamızı bəziyyət edəcəkdim. Bir əl gəzdirək, sonra baxarıq ki, kim nə qədər çəkə bildi. Belə, masamızı təmizlədik və indi çəkilən şirələrin qramını biləcəyik. Artıq çəkdik. Nə qədər gəldi? 680. 680, bravo. Boksçu. Hmm. 200. Çünki bu 200, yaram var idi əlimdə. 100. 100. Yaram var idi əlimdə. İlişi eləyə bilmirdim. Konkret ilişirdi, qanadı daşı. Məndə də var ya. O da. Elmirə xanımın bir sözü var. Səbəb nəticəni dəyişmir. 100 qram. 100 qram. Səndə Nərmin. Sən çox aktivsən, ay. Elə bir min eləmişsən. Bir addım aktivəm. Məsələn, 101 qramdır, nə qədərdir? Şəxsən, mən özümü qalib olmasam belə, amma məndən qabaq o geçsin, sonra mən gedərəm. Dəhşətdir bu qız, deyəmin görək. Sevil, nə qədərdir? 300? 600. 600. Oba, deməli, səndə nə qədər oldu? 680, 600. İki qızın işi məqbul sayılır. İki qızın işi seçilir. Çünki o da zəhmət çəkdi. Az miqdar deyil.
680 600. 600. Bravo. Bütün şirə sevərlər arasından və bütün şirə çəkənləri siz geridə qoyduğunuza görə alqışlar. Sevin məni. Bugün həftənin birinci günü çox gərgin keçdi əsəblərimiz. Ağlama, ağlama, hələ də saxlaya bilmir sinirlərini. Ay Nərmin, niyə ağlayırıq? Niyə? Bax, deyil, iraq-iraq. İnsanın canına nəsə olanda ağlamaq olar. Əzizinə, doğmasına nəsə olanda ağlamaq olar. İnandırım ki, səni qızıldı, əşyadı, maşındı, evdi. Heç buna da ağlamaram. Yalnız sevdiyim insana nəsə olmasın, əzizimə, doğmama, özümə. Onda ağlayaram, onda göz yaşı tökərəm. Nədir səbəb? Səidə ilə qırışmamız. Budur səbəb, hə? Az iki bacı da evdə bir-birindən dalaşırlar, sonra da barışırlar. Kimə can deyir, davada heç kimə heç kimə can demir. Amma bir onu müddət demək keçir ki, dostlaşırsan, bir müddət keçir ki, səmimi olursan, sonra da deyir ki, gör nə üstündə dalaşırdıq. Qızlar, belədir də, siz burada rəqibsiniz. Mən sizə dönə-dönə tapşırmışam ki, öz xanımlığınızı gözləyin. Baxın, görün. Mübahisə eləmək olar, hər bir şey olar, amma hər şey kübarcasına. Xoşun gəlməyə bilər, sakitcə deyə bilərsən ki, mənim sənin hərəkətinə xoşum gəlir. Vəssalam. Hücum çəkdiyimə görə, yox, etdiklərimə görə, hər bir şey gəlir. Ondan yox, Mətanət xanımdan, buradakı iştirakçı yoldaşlarından və bizi izləyən hər kəsdən özür istəyirəm, başıda siz olmaqla, amma ondan özür istəyirəm. Etdiyimdə peşman deyiləm. Peşmanı bilirsiniz niyə? Mənim ailəm izlədi. O, siz gördünüz. O, sizin sənin yanınızda. Qulağa, siz məndən çox yaşlı böyüksünüz və sizə çox nöqtə qoy, nöqtə qoy. Sizə görə çox, yəni, pis oldum. Bunları görməmizi istəməz. Nöqtə qoy. Amma peşman deyiləm. O, sənə ailənin qatdığına görə mən onu təmbihlədim və o səndən üzr istəyər. Və sən də ona hücum elədiyinə görə, onun üstünə çıxdığına görə sən də ondan üzr istəyərsən və bununla da barışıq olar. Olmaz bu şey. Bu qız öldürdü özün, qoymayın, bir su gətir. Bu dəhşət ağlayır, bu nədir belə? Bu rəqabət. Qıcıqlan, yox. Rəqabət ona demirlər ki, mən səni o neştərliyim, yox, rəqabət bilsən nədir? Mən səndən yaxşı işləyirəm, mən səndən yaxşı iş görürəm, mən səndən yaxşı yemək pişirirəm, mən səndən qoçağam. Rəqabət odur. Siz səhv başa düşmüyün. Mən sənin o zəif bir nöqtəni tapım, neştərliyim, o düzgün deyil. Belə, Elmə xanım, yekun olaraq nə etsinlər? Çünki bizim hələ İkisi də bir-birindən o ailə adı çəkdiyi üçün, o da onun üstünə şığıdığı üçün üzr istəməlidir. Bəli, olur hər şey. O ondan, o da ondan. Bir də görürsünüz ki, mən də uşaqlarımdan da üzr istəyirəm. Öz uşaqlarımdan da üzr istəyirəm. Nəsə səhv eləyirik, hamımız ideal deyilik ki. Yox, mən ümumiyyətlə üzr istəməyə bacarım. Mən də. Yəni, sən onu ailəsinə görə. Hə, dedi, toxunubsa, indi insandır. Əsəbə olanda da bilmir nə deyir. İndi də növbə sənindir. Üzr istədi sənə. Sən onun üstündə hücum çəkdiyinə görə, yəni mənim gözümün qabağında. Üzr istəməyə bacarmayan bir insan. Mən çünki üzr istəyəmləcək, heç an heç etməmişəm. Yox, incitmərəm. İncidərəm, necə? Mən incidərəm, heç etmərəm. Səhədə üzr istəmək o böyüklükdür, bilirsən? Bilirəm, bilirəm. Bəlkə mən pis insanım, bəlkə mən nə bilim də, yəni, anlayacaq. Yaxşı, üzr istəmədim, bu sənin öz şəxsi mövqeyindir. Amma, Elmə xan, bir daha bu təkrarlanarsa nə baş verəcək? Çıxmalıdır. İkisindən biri? Bir-birə. Əgər mənə fikirləşsəydim ki, o səhv edib, saçdıraq. Bağlayaq, artıq vaxtımız da var. Deyir, çaxın nə qədər tünd olsa, sirkə öz qabını çatdırar. Heç kimə heç nə eləməz. Xoş deyil,
nə məni tanısın, görsün. Elə bilsin mən burada. Bəli. Mən çünki onu yox sayıram. Belə neytral iştirakçı olun. Mən yox sayıram. Hətta adım belə çəkmirəm. Və salam. Və salam. Müsahibələrini belə çəkməyəcəm. Bəli, bir həftə boyunca, yəni bu 5 gündə ərzində, bugün 1-ci gündür, 2 3 4 5-ci günə qədər tam iştirakçı olaraq qalır. Sən heç özünə gəlmədin, ay qız. Elə bir cümə axşamındadır, yastayıq biz. Sənə nə olub belə? Sən niyə belə ağlaya-ağlaya qaldın? Biraz toparlan. Sənə şillə vurmaq lazımdır. Sinirləri yerində deyil də. Geç sakitləşirsən, sənə şillə vurmaq lazımdır. Sinirləri yerində belə deyil. Vurun bir dəyişə, mən şillə vursam, sən gerək gedəsən 3 gün, 5 gün xəstəxanada. Olmaz, olmaz, olmaz. Olmaz, ağlamaq. Bir dənə sakitləşdirici var həb, Valeriankadan zatdan gətirin. Valerianka. Get, gətir, get, gətir. İki dənə uçsun, sakitləşəcək. Siz sən, İlmə xanım, elə davam edək biz. Çünki həm də vaxtımız yoxdur. Davam edək bugünkü işlərlə bağlı. Ümumi məlumatı verdim. Nar qovurması, Bolmartdakı dəsmalların bükülüşü və əlbəttə ki, bir də şirənin sıxılması. Orada da Ruhiyyə ilə Lamiyyə fərqləndi. Həm də çox yüksək dərəcələrlə. Hərəsinin bir işi var. Bir iş Sevildədir, bir iş Lamiyyədədir. Yeməklər də ki, iş nə? Yeməklər çiğdir. Soğanla toyuğu eyni vaxtda qızartdırır. Olmaz. O pişməz axı. Yanacaq toyuq. Toyuq əvvəldən pörtlənərdi. Ay, heç pörtlənmək lazım deyil. Əvvəlcə toyuğu qızardırsan, sonra soğanı tökürsən. Soğan tez qızaran bir şeydir. İki dənə, gəl oturup buram, ver mənə onu. Bu çox yaxşı sakitləşdirir adamı. İndi əsəbimdən ikisini hamısını çəkəcəm, atacam başıma. Ala, iç. Su ilə at ağzı bak, geç. Belə. Qızlar, bugünkü işlərinizdən danışaq. Niyə şirə çəkə bilməyibsən, ay Səidə? Nə olmuşdu? Nə, əlin yaralanmışdı yara ona görə? Yara idi, əvvəlcədən soyuldu. Sürtkəçdən keçirə bilməyib. Yəni, ağrısının mümkün deyil. Dözənmədi. Bəs dəsmalları niyə eləyə bilmədi? Dəsmalları avuc polkada sərəqə qatlanırlar. Mən dedim, qeyri-adi qatlanırlar. Qeyri-adi, deyəmə təxal. Prosa... Bacarmadı. Bacarmadı. Ağlına gəlmədi ki, necə yiyəsin? Ay, nə alıram başa da? Başa düşdüm. Yalanı nə deyim? Sən niyə? Lamiyyə, sən niyə qatlaya bilmədin dəsmalları? Qatladım, öz evimizə qatladım. Evinizi başa düşdü. Yəni, böyle adı bir şey yoxdur. Amma orada cürbəcür eləmək mümkün idi. Çox sən niyə Nərmin eləyə bilmədin, qızım? Bacarmadım. Bu da sizin bugünkü işləriniz. Heç bir iş görmədin, hay-küyünüz də dünyanı götürüb. Başa düşəmədim. Cihaz uğrunda yarış davam edir. Sizdə çox böyük təqsir var. Üçünüz də geri çəkilərdiniz, deyərdiniz, biz bişirmirik. Lamiyyənin başına gələnlər. Dolma qazanı açdı, dağıldı. Qızlar bunu qəssən eləyib. Qızlar həyəcanlı. Elə bir döşət sınıyır. İşlər çox. Sən tihmiyibsən, İrubiya, çitiyibsən. Vəziyyət isə gərgindir. Neçəyirin xanımı bacarmayandan sonra mən hardan bacarım? Bütün bunlar sabah saat 11:30-da 5 gəlində. Bugün yaylıq. Ruhiyyə çatacaq. Həftənin nəbziri Ruhiyyə sən həftənin də bu həftəni də şəkilin aşağıda yuxarıda asılmağından bir şey deyil. Bilirsiniz, qızlar ona da deyirlər ki, niyə mənim şəklim birinci asılmır? Ən axırdadır. Amma həftəni də lider bitirdi və ilk yaylığı da qazanan birinci gün elə Ruhiyyə oldu. Üç işdən ikisini gördü. Böyle, tam şəkildə gördü. Vəssalam. Belə. Bugünkü bu qədər qızlar. İndi bir iş var da. Elmirə xanım həmişə o şeyi nəzərində saxlayır. Məsələn, keçən həftə dedi, çörəyi ideal şəkildə bişirdim. O qaldı. Keçən həftə də qaldı. Amma şirə çəkmək çox çətindir. Onu marladan keçir, belə çox ağır işdir.
Məncə Elmira xanım o 600 qram az deyil göstərici. Çünki qızlar 100 qram, 100 qram, 300 qram onun yanında 2 dəfə artıqdır. Kimindən 3 dəfə artıqdır, 4 dəfə. Hey Elmira xanım, bəlkə onu saymayacaqsınız, hə? Heç nə saymayacaq. Artıq eləmirsiniz. Çünki... Bir iş görübdü, güzəşt qutardı. Yox, demirəm bugünə. Nə baxsa? Yox, indi baxarıq ona. Hə, yəni onu demək istəyirəm onu baxarıq. Ki, onu tutur balansda saxlayır ki, bu vaxt onu baxarıq. Hardasa güzəş gedir. Çünki bu həftə üçün çörək qaldı da gələn keçən həftədə. Bu həftədə hansısa bir işi nə yer, zəif olsa, mən xanım da o da ona da baxarıq. Heçnin. Yəni güzəş qurtardı. Belə. Daha bu həftə özlərini tutublar, yarışırlar. Belə. Tam yarışacaq. Bəli, sabahdan Səidə tam yarışacaq. Yeni Səidə görəcək hamı. Yox, yarış. Yeni Səidə. Amma yarış dedim. Dava. Elmira xanım dava demək. Dava olmayacaq burada. Yarış. Çünki sabah... Görməyim qızlar. Bütün PPX, YPX burada olacaq. Əsil yarışacaq. Belə, əsil yarış, həyatın özü yarışdır da, hər gün yarışırıq. Hər gün, hər gün kimdənsə mübahisə edirik. Olmur, belə sakit keçdim günümüz. Hər gün göz yaşı tökürük, hər gün qəlbimiz sınır, hər gün gülürük, hər gün nələrlənsə rastlaşırıq, hər gün dünyada baş verən müxtəlif hadisələri eşidirik, görürük. Bax, ona görə də həyat budur. Bəlkə də həyatın marağı bundadır. Pisi ilə, yaxşısı ilə. Onları tərəziyə qoymaq mümkün deyil. Balans olacaq belə. Biri aşağı, biri yuxarı. Heç vaq olmayacaq. Çünki hər gün rastlaşdığımız şeylərdir. Ona görə də dəyilməz. Sakitləşdin heç olmasa biraz. Sakitləş. Salamat qalın.